Zəhmət olun, sözünüzü təqdim edin. Ağayev İlqar İslamoğlu, 1989-cu ildə Bakı şəhərində doğulmuşam. 13 il ağırlı yüngüllü narkotik maddələrin aldəsi istifadəsi olmuşam. İlqar bəy, nə vaxtdan sizin reabilitasiya mərkəzi fəaliyyət göstərir? Bildiyimə görə reabilitasiya mərkəzi, güvən reabilitasiya mərkəzinin rəhbərisiniz. Proqram rəhbəriyəm, kiməvə asılı üzrə mütəxəssis kimi işləyirəm. Amma güvən reabilitasiya mərkəzi güvən rehab adında təxminən il yarımdır ki, fəaliyyət göstərir. Əslə qalsa güvən reabilitasiya mərkəzi uzun illərdir fəaliyyət göstərir. Təxminən 2019-cu ildən güvən reabilitasiya mərkəzi güvən adında deyildi, fəaliyyət göstərib. Daha sonralar 2021-ci ildə mən özüm Aslı kimi reabilitasiya mərkəzinə, qəbr reabilitasiya mərkəzində müalicə müddətim bitdikdən sonra başlamışam, mən də bu işlə məşğul oldum. Siz özünüz də güvən reabilitasiya mərkəzində müalicə olunmuşsunuz. Bəli. Dediyiniz kimi də siz də əvvəl narkotik asılı əziyyət çəkmişsiniz. Bu mərkəzin iş fəaliyyətinə gəlməyinizdə həmin faktor mühüm rol oynayıb gördüyümüz qədər. Ümumiyyətlə, həmişə sual verirlər mənə. Bilirsiniz də yəqin ki, çöldən də sağalmaq var. Bilirsiniz də yəni qruplarımız var. Anonim narkomanlar qrupu. Bəli, yəni yəqin ki, məlumatınız var. Ümumiyyətlə, mən həmişə deyirəm, çöldən sağalan insan reabilitasiya mərkəzində işləyə bilməz. Nəyə görə? Mümkün deyil. Çünki reabilitasiya mərkəzinin daxilində bir proses var. Sən bu prosesi keçməsən, sən bu prosesi bilməsən, çöldə nə qədər 12 addım haqqında təcrübən olsa belə, mümkün deyil, sən reabilitasiya mərkəzində işləyə bilməz. Bu prosesi necə xarakterizə edərdiniz? Belə deyim də, reabilitasiya mərkəzində bir disiplina var. Reabilitasiya mərkəzində səhər tezdən 8-də və yaxud da ki, 9-da yuxudan durduğun axşama kimi bir proses var. Yəni, gündəlik yemək rejimi var, gündəlik dərslər var, gündəlik gedişat var, hətta başqa şeylər də var. Reabilitasiya mərkəzində bir gedişat var. Başa düşdünüz, yəni çöldə əgər sən 12 addım haqqında informasiyon varsa, sağalırsansa, o demək deyək ki, sən gəl reabilitasiya mərkəzində işləyə bilərsən. Məsəl üçün, biz DASQ-ı deyirik. Asıl insan xarakter qüsurları ilə işləmək üçün, məsəl üçün, biz öyrəşmişik öz başına yaşamağa, yalan danışmağa, məsuliyyətsizlik eləməyə, amma reabilitasiya mərkəzində belə bir şey yox. Onun üçün bir DASQ-ı var, bunun üçün bir cəza var. Həmişə bizdən soruşurlar ki, nə cəzalar vurur? Yazı cəzalar vurur. Yəni, o, həmin DASQ-ın bizim sağalmağımızda rolu həddindən artıq böyük. Olmasa, mən reabilitasiyalar görmüşəm ki, DASQ yoxdur, amma onlayn proses var. Olmasa, aslı insanla işləmək həddindən artıq. Çox çətin. Yəni, insan bir müddət DASQ-ya görə özünü yığışdırır, bir müddətdən sonra o insanda şəxsiyyət formalaşmalıdır. Yəni, özünü cilovluyur. Bax, belə deyim də, mən istifadə müddətimin əvvəllərində hər şey qaydasında idi, yuxudan dururdum, əlimi üzümü yurdum, işmə gedirdim. Bir müddət aslıq mənən inkişaf elədiyizə, mən istifadə eləmədən qabaq nə əlimi yurdum, nə çörüyü, başa düşdüzdə nə demişsin? Heç bir işimi görə bilmədim. Yəni, bura gələn insanlardır, dibdən gələn insanlardır. Yuxudan durdun birinci növbə. Gəlirsən, əlbi yursan, dişbi yursan, qalxırsan, idmanı beləyirsən ki, biz bunlardan uzaq olmuşuq. İdmandan sonra müəyyən yazılar var, müəyyən tapşırıqlar var, tapşırıqlar var, yazırsan, düşürsən, yeməksən, axşama kimi reabilitasiya mərkəzində asıl insan diyanmadan hərəkət almır. Burada hamının bir funksiyası var, burada hamının bir məsuliyyəti var. Məndən tutmuş, navicotaçı. Yəni, 12 addım haqqında kifayət qədər informasiyası olan insan niyə reabilitasiya mərkəzində işləyə bilməz? Reabilitasiya mərkəzi 12 addım proqramına hazırlıq. Amma buranın gedişatı var. Mənəcər bu gedişatı keçməsəm, bilməsəm, mən kimə nə düşünmək olar? Düzdür, kimsə gəlib öz təcrübəsi ilə bölüşə bilər. Yalnız öz təcrübəsi ilə bölüşə bilər ki, qardaş, mən də belə edeyim, sponsor götürdüm, addımlar üzərində işlədim, filan qədər ayıqlığım var. Ki, bundan qabaq heç vaxt bunu əldə eləyə bilməmişim. Belə, amma reabilitasiya mərkəzində mütəxəssis kimi işləmək tamam fərqli şeydir. Tamam fərqli şeydir. Bunu başqa cür necə izah eləyə bilərəm? Məsəl üçün, qapı açılır, şəxs girirsə də, bir dənə, iki dənə sual cavab, mən biləm artıq o nə istəyir. Mən çünki insanlar nə işləyirəm? Düz sözüm də xəstəyir. Düz sözüm də asılı olmuş. Təcrübə, təcrübə. Reabilitasiyanın öz təcrübəsi başqa şeydir. Sağalma təcrübəsi başqa şeydir. Onda belə demək olar, reabilitasiya mərkəzində olan insan həm də mənəvi təkmilləşmə prosesi keçir. Ümumiyyətlə, proqram mənəvi inkişaf proqramıdır. Məsəl üçün, biz reabilitasiya mərkəzində söyüşdürük, yalan danışmırıq, tənbəllik eləmirik, heç kimin haqqına girmirik və digər şeylər.
Amma bizim mənəviyyatımızı yiyən şeylərdən başda gələn məsələlər nə idi? Biz yalanla biz gec dururduq, ananı aldadırdıq, atanın həm belin püşmüşdü cürbəcür. İnsanları aldadırdıq, kiməsə aqressiya göstərdik. Acı bir evdə, yenə də dediyim ki, sən tonunu belə qaldıra bilmirsən. Mərkəzin əsas hədəfləri nədir? Bizim mərkəzimizin gələcəkdə daha çox insanlara kömək edir. Bir dənə mərkəzimiz var. Həmişə qeyd edirəm, nəinki, birinci öz məqsədimdən danışıram. Mənim öz məqsədlərimdən biri də budur ki, haçansa çox varlı şəxslər reabilitasiya mərkəzləri açıb, oranı pulsuz edirlər. Çünki bugünkü gündə narkomaniyadan əziyyət çəkənlərin əksəriyyəti pulsuz insanlar. İnsan bir söz açan sağalmağa tərəf başlayır. Pulsuz qalanda. Pullu insanın sağalmaq istəyinə gəlməyi bir möcüzədir. Demirəm, yoxdur. Var. Prosta o insanlar sağalmağa tərəf az yönlüdür. Həmişə deyirəm ki, bütün aslılardan danışanda insan birinci itirdiyi şey pulda görür. Amma əslə qalsa biz ondan əvvəl itirdiyimiz şeylər olur. Ondan əvvəl nə itirir? Biz görmürük. Birinci ümumiyyətlə insan harda idarə olunmaz vəziyyətə düşür. İnsan niyə görə pulunu itirir? İnsan niyə görə yaxınlarını itirir? İnsan niyə görə hörmətini itirir? Birinci idarə olunmaz sferamız bizim psixomuzdur. Bizim hər şeyimizi idarə edən şey bizim psixomuzdur, düşüncələrimizdir, düz. Həmişə deyirlər ki, narkotik o boyda pul getməz, mən də bilirəm narkotik o boyda pul getməz. Amma sən narkotik istifadə edə-edə heç bir işlə məşğul olmursan. Gün orta 2-də durub, axşam 5-də 6-da yatmaq, işin varsa iş və məsuliyyətsiz yanaşmaq, heç yanaşa bilsən elə. Belə. Varlı insanlar reabilitasiya mərkəzi açsınlar və onu pulsuz etsinlər. İnanırsınız buna? Bu, xarici bir təcrübədir ki, xaricdə mənim kimi insanlar qurum açırlar. Şirkətlər və yaxud da ki, varlı insanlar ora yardım edir. Hansı ölkələrdədir belə təcrübə? Məsəl üçün, Türkiyədə var. Türkiyədə reabilitasiya mərkəzi var ki, pulsuzdur. Necə eləyiblər? Şirkətlərdən yardım alır. Şirkətlərdən yığılan yardımın nəticəsində reabilitasiya açıblar. Çox kasıb insanlar. Yəni, yəni... Çox kasıb insanlar. Yəni, buruladığım insanlar bir söz kimdir? Çöldə yatan, evi olmayan, evi dağıq vəziyyətdə olan, bir otağın içində nəvim, ana, ata, bu vəziyyətdə olan insanlar. Demək olar ki, hər şeyini itirən insanlara kömək edir. Çox da Azərbaycanda həddindən artıq çox. İnsan var ki, deyir, nə atam var, nə anam var və yaxud var xəstədirlər, özümdən arxaman. Var, mən Türkiyədə də bilirəm, var. Yəni, Türkiyədə dəqiq bilirəm, var. Yəqin ki, digər ölkələrdə də var. Çünki Türkiyədə yəqin ki, digər ölkələrin təcrübəsindən istifadə edir. Amerikada da olar. Mən biləm, digər ölkələrdə də olar. Sizsiniz özünüzlə keçmiş asıl olmuşsunuz. 100%. 100%. Sizcə bu asıllığın qaynağı nədən gəlir, nədən irəli gəlir? Bax, belə deyim də, qoy istəyirəm özüm haqqında biraz informasiya. Bəli, bu özünüz haqqınızı. Bayaq qeyd elədim ki, 89-cu ildə doğulmuşam. Mən gözümü açanda atamın bir ayağı yox idi, belində 200 askolu var idi, barmağını belə işlədə bilmir. Səbəbi nə idi? Mənim atam Qarabağ döyüş, birinci Qarabağ döyüşlərində ağır yaralanıb, həmin yarasından da rəhmətə gəlir və şəhid edib. Allah rəhmət eləsin. Ölən nəzərim. Yəni, mən özümü tanımağa başlayanda artıq mənim atam yox. Anam yəni siqeyti verirdi ona ağzını. Başa çıxdınız, nə demək istəyirəm? Bu, qismən travmalarım idi. Ki, mənim həmişə bir dənə boş yerim var idi, atasızlıq var idi, xəstə atam var idi. Ondan sonra da cürbəcür travmalar, əlbəttə ki, mən də yaşamışam. Asılığın məncə əsas səbəblərindən biri uşaqlıq travmalarıdır. Bəzi hallarda mən digər mütəxəssislərlə danışıram, deyirəm, ola bilməz ki, sual verir. Ki, bir insan uşaqlıqda travma yaşamayıb, amma 18, 19, 20, 25 yaşından sonra travmalı. Mən şəxsən fikirləşirəm, insan hər bir yaşında travmalı. Bu travmalar deyirik, nədir travmalar? Bəli, nədir? Qeyd edirik, nədir? Emosional zorakılıq. Ki, bahar desəm, emosional zorakılıq idi mənim yaşadığım. Fiziki zorakılıq. Seksual zorakılıq. Bu cür üç sadaladığım travma gələcəkdə bizdə asılılıq xəstəliyin formalaşmağında təməldir. Həmişə mənim daxilimdə çatışmayan məsələlər olur. İndi də qalır onlar.
Əlbəttə ki, aslıq daim bizlə yəni yaşayan xroniki bir xəstəlikdir. Yəni mən ölənə kimi aslıq xəstəsi kimi yaşayacaq. Düşünürsünüz ki, bundan qurtuluş yoxdur. Əstağfurullah. Narkomaniyadan danışmıram, amma. Yox, asıllıqdan. Asıllıqdan mən danışıram. Siz şeytandan canınızı qutara bilərsiniz. Yox. Bəs mən necə qutarım? Hə, sonrası nəyə qeydirmişsəm, necə biz asılıq məndə formalaşdı? Məsəl üçün, mən böyüməyə başlayanda, mənim boşluğum var axı. Aha. Mən başladım özümü lider kimi aparmağa. Məsəl üçün, məktəbdə oxuduğum vaxtı biz futbol oynayırdıq. Mən uduzmağı qəbul eləmirdim. Mən həmiş istəyirdim ki, birinciliyə cətir. Bu o travmalara üstün gəlməyin bir forması. Bəli, biz o travmaları müəyyən şeylərlə doldurmağa çalışırıq. Alındı mı? Xeyr. Çünki mən bir təşəbbürlü insan idim, iki kömək istəməyən insan idim, üç həmin şeyləri doldurmaq istəyirdim, dolmayanda əhatəmə ziyan vurur. Necə ziyan vurur? Məsəl üçün, futbol oynayırdıq, qapçı bir dənə top bıraxır, qapçını döyürdü. Başa düşdünüz? Yəni, uğursuzluğu, məğlubiyyəti qəbul eləmirdiniz. Ümumiyyətlə, bizim problemlərimizin kökündə qəbullanmamaq var. Normal insanlar da, görə bilərsiniz ki, narkotik halidəsi deyil, amma travmalı insan. Bunlar həyatı qəbul edirlər. Yəni, reallıqla barışıblar. Reallıqla barışıblar. Biz reallığı qəbul edirlər. Aha, deməli, narkomanlığa və iqramaniyaya və s. belə şeylərə meylənən insanlar bu reallığı qəbul eləməyən insanlardır. 100%, 100%. Biz reallıqla yaşaya bilməyən insanlardır. Bu, hələ mən sizə məktəb vaxtından var. Aha. Biraz böyüyəndən sonra, yenə mən içimdə boşluq varaq, yenə mən özümü göstərmək istəyirəm axı. Yenə mənim haradasa daxilində liderlik istəyi var axı. Necə göstərir? Və başladım özümdən böyük insanlarla dostu belə. Mən yaşadığım ərazidə ən hörmətli insanlar kimdir, istəyirdim onlarla oturum. Bu öz təhlükəsizini təmin eləmək istəyirdi, eləmi? Bu özünü göstərmək istəyirdi həm də. Əlbəttə, siz deyən də var, bu özünü göstərmək istəyirdi. Tanış olduğum, yaşadığım yerdəki hörmətli insanlarla yavaş-yavaş, güncül narkotik, içki məclisdə. Bu hörmətli insanlar sizə təklif elədilər, onlardan... Əstağfurullah, heç bir insana, heç bir insan narkotik maddəsi təklif eləmişdir. Bəs necə olur? Bu, mən bir şey etiraf edim, hamı bilsin. Mənim yanımda çox insanlar narkotik maddəsindən tanış olur. Həmişə narkotik maddəsini mən pis deyirdim. Deyirdim ki, istifadə eləmir. Amma yekun verirdim. Siz verirdiniz ki, istifadə eləsinlər? Yox, necə verirəm? Məsəl üçün, bir insan, mənim olub, bu hal-hazırdakı təfəkkürüm, hal-hazırdakı ağlım o vaxt yox idi. Məsəl üçün, insan gəlib, seçmək istəyir, istifadə eləmək istəyir, olmaz qardaş, plan, peşməkan, belə ziyanları var. Demək alınmır da. O da deyir ki, yox, bir dəfə dadına baxın, mən də xəstə adam. Çox insanlar oldu. Həmsinin mən, həmsinin asli insanların demək olar ki, əksəriyyəti bu cür narkotik maddələrlə tanış olur. Məsəl üçün, mən istəmirəm o istifadə eləsin. Amma mənim istəyim, onun istəyinin qabağını ala bilmir. Başa çıxdınız, o bir istəyir, beş istəyir, on istəyir, ziyanlarını sayıram, fayda vermir. Narkotik maddəsini o da tanışır. Yəni, deməyim, o da ki, heç kimi narkotik maddəsini otusturmur. Yəni, məcbur olur. O deyirləri, arada bir deyirləri, kimisə suyuna qatdılar, kimisə nə allatdılar. Mənim 13 illik istifadə təcrübəm var. Hal-hazırda da 3 ilə yaxındır. Yenə istifadəçilərlə işləyirəm. Mən bir dənə insanı tanımıram ki, kimisə zorla narkotik maddəsini otusturur. Bunu mən istəmişim. Bəs onda bu nədir? O, kiməsə, yəni demək ki, kimsə zorla mənə məcbur, ya da ki, məni yoldan çıxartdı. Bu, illüziyadır. Bu, özünə haqq qazandırmaqdır. Müdafiəsi düşüncələr deyilir biz buna. Bu, inkar mexanizmdir. Problem məndədir. Problemi qonşunusuna atıram. Reallıqdan qazıram. Bu da zəiflikdir. İnkardır. Mən problemi özümdə görməsəm, mən problemlərim həll oluna bilməz. Deyir ki, sizin dişiniz ağrıyır. Qəbul eləmə söz ki, dişiniz ağrıyır. Həkimə getmə söz. Sizin dişinizin ağrısı keçər, mümkün deyil. Bu da belə bir şey. Buna biz müdafiəçi düşüncələr deyil. Ki, insan ancaq istəyir ki, kimisə günahlandırsın, nəyisə günahlandırsın, özünü təmizə çıxartmaq üçün. Sizə sağalma ilə etrafdan başlamır? 100%, 100%. Yəni, bizim mənəcər bugünkü gündə açıq aydın etiraf eləyirəmsə, bu ondan xəbər verir ki, mən sağalmaq istəyirəm.
Ondan xəbər verir ki, mən rahatlaşmaq istəyirəm. Mən 30 aydır istifadə edə bilirəm, amma mənə bəs eləm. Mən həmişə deyirəm, narkotik maddələrin istifadəsini dayandırmaq bizə bəs eləm. Mən bu vaxta kimi 100-ə yaxın narkotik maddələrin tərqizmə ilə bağlı cəhətim olmuşdur. Çox cəhətlərim. Hamısında da uğursuzdur. Niyə görə? Niyə? Demək, mənim problemim narkotiklərindən deyil. Aha. Mənim problemim daha dərin, daha təhlükəli. Bəs eləmirsə, bəs nə olmalıdır ki, o bəs eləsin? Daim mənəvi inkişaf. Başqa iş. Daim mənəvi inkişaf. Etiraf eləmək də var. Kömək eləmək də var içində, bölüşmək də var içində, qruplara gedmək də var içində. Yəni, daim. Yəni, ömür boyu bu davam eləməlidir proses. Hətta nəyin ki biz? Bütün insanlar daim mənəvi inkişaf yolunda olmalı. Nəyə pisdir ki? Sizin narkotiklə ilk tanışdığınız necə oldu? Demək, futbol, yeni futbolla əlaqələndirəcəm. 7-ci sinifdə oxuyuram, yoxsa 6-cı sinifdə oxuyuram. Top düşür. Məhəllədə məndən çox böyük insanların yanına. Mən artıq siqaret çəkirdim. Mən 4-cü, 5-ci sinifdən siqaret çəkirdim. Top düşdü bunların yanına, bunlar mənə nəyə götürdülər. Kaladadan, bilirlər də mən avar uşağam, bilirlər ciqan kimi adamam, bilirlər siqaret çəkirəm, nəyə götürdülər, çəkdim, heç nə başa düşmədim. İlk tanışdığım orada olur. Elə bildiniz ki, siqaretdir, yoxsa bilirdiniz nəyə? Bilirdim nəsə, adını da eşitmişim. Amma yəni mən oradan başlamadım narkotik maddələrin aldəçisi olmağa. Demək üstündən 1-2 ildə keçdi. Mən artıq 2008-ci ildə bir dəfə bir dostum var idi. Onunla bir yerdə istifadə elədim və gördüm ki, məndə nəsə dəyişiklik baş verdi. Özümü başqa cür hiss elədim. Oradan başladı mənim aktiv istifadəm 2008-ci ildə. Belə deyim də, yəni ümumiyyətlə bugünkü gündə mütəxəssis kimi necə cavab verə bilərəm? Demək olar ki, bütün asların narkoman olmağına səbəb mən narkoman olmaram düşüncələri yatır. Başa düşdünüz nə demək istəyir? Bu bir mənalı şəkil, asılıq yəni inkişaf edir və bu cür. Kim mən narkoman olmaram? Mən psixinə qalmaram. 1-2 dəfə istifadə edir. Ya istədiyim vaxt tərqizərəm. Başa düşdünüz nə demək istəyir? Yəni kontrol nəzarət altında saxlamaq. Bəli. Maddələr elə bir şeydir ki, sən bir istifadə edirsən, xoşuna gəlir. İki deyirsən, bir dənə istifadə edir. 3, 4, 5 psixoloji asılıq başladı sənin inkişaf eləmək. Artıq sən narkotik maddələrini yox deyə bilmirsən. Artıq sən narkotik maddələrini istifadə eləmədən işlərini görə bilmirsən. Bir müddətdə davam edəndən sonra sən narkotik maddələri istifadə eləsən də, eləməsən də heç bir işlərinin ötəsindən gələ bilmirsən. Bu ciddidir. Aha. Sizdə də belə bir dib oldu, bu dibi yaşadınız. Bu dibdən sonra qərar verdiniz ki, mən sağalmaq istəyirəm. Yoxsa necə oldu sizdə? Proqramdan sual verirsiniz. Yox, mən ümumiyyətlə yüngül narkotik maddələri heç vaxt tərqizmək istəməmişəm. Heç vaxt tərqizmək istəməmişəm. Bugünkü gündə də mən özüm də TikTok platformasında olsun, Instagramda olsun, YouTube-da olsun belə insanların tez-tez rastlaşıram. Ki, nəişəni, yüngül narkotik maddəsini tərqizmək istəmirlər və don geyindirirlər. Mən bir mənalı şəkildə dünyaya ayıq baxmaq istəməyən insanlardan olmuşam. Amma söhbət ağır narkotik maddələrindən gelirsə, mən ağır narkotik maddələrindən tanış olduqdan 2 ay sonra mənim cəhdlərim başladı. Ki, mən bu bəladan aralam. Aha. Ondan sonra ölkə dəyişmiş. Xəstəxanalarda olmuş. Evdə detoksikasiyadan keçmiş. Hansı ölkələrdə olmuşsunuz? Qazaxıstanda olmuşam. Yəni gedmişəm. Müalicə üçün getmişsiniz? Müalicə üçün yox. Mən müalicə bilmirəm. Mən sağalmaq ümumiyyətlə bilmirəm. Belə bilirdim ki, nə lomkadan, ağrıdan çıxım. O absinin dövrü deyirik biz onu. And içmişəm. Söz vermişəm. Dərmanlarla tərqizməyə çalışmışam. Hər yolu mən yoxlamışam. Metodon proqramında da olmuşsunuz? Yəni, yox, olmamışam, ancaq metodon istifadə eləmişim. Yəni, özüm metodon əldə edirdim, narkotik maddəsini atırıb, güya elə bilirdim ki, bundan çıxacam, yoxdur belə bir şey. Mənim həyatımda elə bir təcrübə yoxdur ki, mən ağır maddələrdən, bu qaydacam yenidən yüngül maddəsi. Elə bir təcrübə yoxdur ki, mən yoxlamam. Amma mənim düşüncələrimdə belə bir şey var ki, içmək arada bir olar, nəşə çəkmək olar. Var yoxsa var idi?
düşüncələndə var o idi. Var idi. Mən onu da yoxlamışam. Mənim 35 günlük bir dəfə reabilitasiya təcrübəm olub. Mən reabilitasiyadan çıxdım, dedim ki, 35 günlük reabilitasiyadan sonra. Getdim rayona bir 15 günlük aldım. Dedim, mən heç vaxt, yəni nəşədən qıraq dura bilmərəm. O yolu da yoxlamışam. Ağır narkotik maddəsi istifadə eləmirəm, heç yerim ağramır. Bir müddət nəşə zat seçirəm, bir müddət. Yenidən ağır narkotik maddəsi. Mən reabilitasiya mərkəzinə gəlmək tam təslim gəlmişdim. Öldüsələr öləcəm, qaldısələr qalacam, yıxıldısələr yıxılacam. Hətta mən reabilitasiyanı açıq qapıda keçmişim. Ki, bugünkü gündə mütəxəssis kimi açıq qapına heç kimə məsləhət görmürəm. Açıq qapı necə bir şeydir? Yəni, istədiyimiz vaxt, yəni deyirsiniz ki, açın qapını meyvə getmək istəyir. Başa düşdünüz də nə demək istəyir? Asıl insandır, çətin məsələ. Mənim şey deyirəm, 97%, 98% insanlar raşotka və qapı bağlı olmalı. Çünki bir günündə, 5 günündə, 10 günündə bu gedmək istəyir olacaq. 35 günlük reabilitasiya təcrübəmdə mən reabilitasiyadan gəlmədiyim günü bir insanı öldürmək istəyirdim. İnsanı öldürməmək üçün özümü tutturmaq istəyirdim. Yəni, həm narkotikdən, həm bütün yaşayışımdan bezmişdim. Elə oldu ki, danışmışdım ki, həll eləmişdim, tutdururdum özümü də. Elə oldu ki, Allah mənə daim oğlumu göndərdi, daim oğlum gəldi, mənə reabilitasiya yapardı. Özünü tutturmaq istəyən insan, adam öldürmək istəyən insan, özünü öldürmək istəyən insan, hər şeydən bezmiş insan 3 gündən sonra reabilitasiyada deşik axtarırdım ki, mən qaçım. Yəni, başa düşürsünüz, biz necə ciddi bir xəstəyədə necə çıxırıq. Tezəcə sual verilir, Belarusiyada açıqdır, deyir. Reabilitasiya var, açıq. Dedim, mənim bir dostum oydu, 5 il bundan qabaq getdi Belarusiyaya, 10 gündən sonra gəldi başlamalı. O deməkdir ki, Belarusiyada açıq qapı var və hamı orada sağlar. Tezəcə bir pasiyentimiz gəlib Ukraynaya. Yəni, Ukraynada reabilitasiya keçir. Valideyn xahiş edir ki, uşağımı bıraxmıyor. Saxlamırıq, biz saxlayamayız. Gedmiş sirişdir, aç qapını bıraq gedirsin. Çətindir, çox çətindir. Yəni, açıq qapıda, açıq, yəni, qapalı olmayan şəraitdə sağalmaq, deyirəm, mümkün deyil. Mümkündür, çox çətindir. Çox çətindir. Sizə nələrə başa gəldi sağalmaq? Mən 30 ayda heç bir maddə istifadə eləmirəm. Hal-hazırda da bütün bədənim ağradığı vaxtlar olur. Demək olaraq, mən hər gün ağrıyım. Necə ağrıyırsınız? Ayıqlığımda ödümü itirmişəm, ayıqlığımda ciyərimdən müalicə almışam. Bütün, demək olar ki, mən bədənimdə fəsadlar bıraxıb da narkotik maddələr. Sinirlərim ağrıyır, tərriyirəm, nəfəsim kəsilir, hətta ciyərimdən müalicə almışam. Müalicəni alandan sonra həkimlər deyib, səndə başqa problemlər var. Ümumiyyətlə, narkotik maddələr ara təsiri, ki, ora baxmaq lazımdır. Narkotik maddələrin birinci təsiri elədiyi şey sinir sistemlərdir. Sonra düşüncələrdir, sonra hisslərdir, sonra bütün bədəndir, sonra sferalar olur. Düz? Sinir sistemləri də bütün bədəni idarə edir. Sinir sistemi işləməsi ürəyin işləyənməz, əlim işləyənməz, barmağım işləyənməz, belim işləyənməz. Sinir sistemlərini darmadaq olar. Ona görə demək olar ki, mən hər gün can ağrısından əziyyət çəkirəm. Və uşaqlara həmişə primer kimi özümü göstərdim ki, əgər mən bugünkü gündə bu ağrılarla istifadəyə gedmirəmsə, demək, proqram möcüzədir. Demək, sağalmaq mümkündür. Ki, mən bundan qabaqçı həyatımda heç canım zadım ağramırdı. Belə itkilərim yox idi. Bundan daha güclü idi. Həm psixoloji, həm mənəvi, həm fiziki. Amma diyana bilmirdim. Çünki niyə görə xəstəliyimi tanımırdım, çünki niyə görə bir yol bilmirdim mən. Allah şükür olsun, bugün yolumuz var. Və sizin narkotiklərə meyillənməyiniz, narkotik təcrübələriniz ananıza necə təsir etdi? Mənim anam mən istifadə edib, istifadə elədiyim müddətdə gecə evdə istifadə edirdim. Otağa girəndə bilmirdi ki, mən narkotik deyil, narkotikin iyisi var. Başa düşdünüz nə demək istəyirəm? Bir müddətdən sonra mənim anam mütəxəssisə çevrilmişdi. Bilirdi ki, mən belə eləyəndə hansı narkotik maddəsini istifadə edirəm, bu qədər danışandan hansı narkotik maddəsini istifadə edirəm, həddindən çox yatandan hansı narkotik maddəsini istifadə edirəm, günlərlə yatmayandan hansı narkotik maddəsini istifadə edirəm. Başa düşdünüz nə demək istəyirəm? Əlbəttə ki, həmişə deyirəm, bir ananın ən pis halını deyirəm sizə. 5 gün, 10 gün narkotik maddəsini tərgizib yenidən istifadəyə başlayanda heç nə demək, bir də ananın emosiyaları var. Bir də ananın keçirdiklərini var. Elə bir ana bir dəndirilir, bir dur. Mən ağlaya-ağlaya narkotik maddəsi istifadə edirəm.
anamın alını görürəm, öz sağlığımı görürəm, narkotik istifadə eləm, dayana bilmirəm. Niyə ağlayırdınız? Yəni, ananın o istirablarına rəğmən özünüzü saxlaya bilmirdiniz ona görə? 29 yaşıma kimi anam heç bir insana qarğış elədiyini görməmiş. Mənə yox, heç bir insana qarğış elədiyini görməmiş. Mən o arvada o dərəcədə travma vurmuşdum ki, 29 yaşımdan sonra anam başladı mənə qarğış elədi. Sizin sağalmaq istəyinizdə o ananıza verdiyiniz travmanı, yəni o travmanın rolu oldu ki, o travma artıq verməyəsiniz ananıza. Bundan sonra ki, həyatımda. Sağalmaq istəyinizdə, yəni ki, artıq bəs, anama əziyyət verməyin. O məndə çoxdan var idi. Mən yenə də deyirəm, bax, diqqətli olaq bu yerdə. Bəzi valideynlər bizə müraciət eləyəndə deyir ki, övladım sağalmaq istəmir. Məsəl üçün, 5 ildir, 10 ildir narkotik istifadə edir, amma reabilitasiya mərkəzinə gəlmək istəmir. Bu, aslının dilində olan sözlərdir. Mümkün deyil ki, əksər narkotik maddələrini istifadə edən insanlar da sağalmaq istəyə olmaz. Hamısında var. Var. Hamısında var. Amma demirlər. Bir, inanmır. İki, sağalmağa qorxur. Niyə qorxurlar sağalmağa? Bu, lomka qorxusu deyir. Ya, narkoman ondan bir söz necə qorxur? Ümumiyyətlə, aslı xəstəliyinin kökündə qorxu hissi var. Bizə düşüncələr demək olar ki, qorxu ilə qorxur. Acı, mən bu otağı təmizləməyə başlayayım. Bu otağa mənə düşüncələmişsiniz, nə qoydum, böyük görsələcək. Xəstəliyimizin kökündə qorxu var, qorxu, qorxu. Amma o demək deyil ki, o sağalmaq istəyir. Bir də qərarsızlıq var, əsas məsələlərdən biri. Qətiyyətsizlik. Qərarsızlıq. Məsəl üçün, indi sağalım, 5 aydan sonra sağalım, sabah gedərəm, bir gün gedərəm, gedim, gedməyim. Başa düşdünüz nə? Narkotiklərdən hələ əl çəkmək istəmir yəni adam. Qərarsızlıq var. O, məsəl üçün, sağalma müddətində də özünü göstərə bilər. Məsəl üçün, qruplara gedim, gedməyim. Qərarsızlıq bizim problemlərimizin başındadır. Ki, üçüncü addımından danış, qərarı gəlməkdən danış. Ki, qərarı gəlməz. Dildə yoxdur, əməllərimizə tövbəliyik. Başa düşdünüz nə demək istəyir? Bizim daxilimizdə həmişə qərarsızlıq olur. Bəs ailənizdə bacı, qardaş varmı? Bir bacım var, bir də mənə. 34 yaşım var, bayaq sual verdiniz. Narkotik maddələr ümumiyyətlə mənim elə bir sferam yoxdur ki, ziyan vurmasın. 34 yaşım var, hələ deyə bilənməmiş. Elə o sual verəcəkdim sizə. Hələ deyə bilənməmiş. Bəs bu dövrdə istədiyiniz oldu mu? Ya da sevdiyiniz? Yox, ümumiyyətlə. Olub, hər şey olub. Mən belə düşünürdüm ki, mən ağır narkotik maddəsini istifadəsiz sikmi heç bir qıza alıb özümə arvadı eləyənmək. Mən həmin müddətdə görürdüm, nə mənə sözümə baxan? Mən ikidə durub bariqa qapısına qaçıb, istifadə eləyib, axşama kimi bir yolda olan insanım. Mən kimin dəzinə gətirib baxın? Mən çox pis baxın. Amma bugünkü gündə görürəm ki, istifadə eləyib reabilitasiya gələn insanların övladları var, deyirəm, bu sizin üçün motivasiyadır, ya mənim olmuyor. Mən söylədə gözləyəmdir. Mən 8 ay, 9 ay, 1 il dünyada belə də belə. Mənim güclü istəyirlərim olmuyor, mənim ahirətə inamım, mənim Allaha inamım, mənim bu yolda... Sizin üçün motivasiya oldu, elə deyil mi? Ən güclü motivasiya Allahın varlığı, bir də ki, ahirət inamım. Mənim olmasaydı, yəni mən sağala bilməzdim məncə. Çünki mənim yapışa biləcəm bir anam var idi. Yəqin ki, bir də ananın əziyyətinə son qoymaq istəyir. Bir anam var idi, yenə deyirəm. Biz belə istəyirik, anamızı istəyirik üzüm gündür. Xüsus xəstəlik o qədər təhlükəli, o qədər ciddi bir xəstəlikdir ki, yəni hardasa da, məsəl üçün, bugünkü gündə o qədər istifadəyə girən uşaqlar var ki, onlar anasını istəmir, istəyirlər. Gəl reabilitasiya keçir. Anasını istəyir. Bu xəstəlik, təhlükəli xəstəlik, bic xəstəlik. Biraz boşluq elədim, istifadəyə gedə bilərsin. Mən həmişə deyirəm. Məsəl üçün, siz yəqin ki, insanlara danışdırırsa, heç kim belə sinəsinə vurub danışmasın bax. Kim danışa bilər o? O birisi dünyada ki, mən qardaş getdim, istifadə eləmədən rəhmətə getdim. O birisi, burada heç kimsə yolunazıb istifadəyə gedib. Kimsə qulaq asmayıb tövsiyələrdən kənar bir həyat yaşasa, o insanı çox-çox böyük ehtimal var ki, istifadə edəcək. Çox böyük ehtimal var. Hacı, bunu necə başa salım? İnsan görmüşsə ki, 5 il, 10 il proqramda olmayan insan, məsəl üçün, mən bir tanışım aydı, 5 il namaz qıldı, 5 ildən sonra yenə başladı yenə vurmaq. Yəni, namaz onu saxlamadı. Bilirsiniz necə, mən qeyd edirəm, xəstəliyimiz təhlükəlidir. Məsəl üçün, sabah suyum, mənim həyatımda nələrsə baş versə, ciddi bir şey. Mən proqramda olmasam, mən xəstəliyimi tanımasam, mən çıxış yolunu bilməzsəm,
Bu həmin ciddi problem mən istifadəyə apara bilər. Ki o namaz qılan həyatında ciddi problem olmuşdur. Həmin vəziyyətlə işləyə bilmir. Çarəyi narkotik maddələrdə görür. İstifadə edir, yenidən aktiv istifadəyə qoyur. Ki biz üçün bir dəfə istifadə söhbəti yoxdur. Bir dəfə aktiv istifadə. İlqar, narkotiklərdən başqa alkoqol və ya qumar olub. Mənim həyatımda alkoqol da olub, yüngül narkotik da olub, qumar asılığı da olub. Mən 2008-2009-da Qarabazar işlətmişim uşaqlıq, yəni erkən yaşlarında. Ki, indi topaz zat deyirlər. Onda topaz yox idi. Biz özümüz variant yığırdı. Hamısı olur. Dünyada ən günahlı işlər varsa biz onların içində olmuşuq. Bəs narkotik üçün yəqin ki, pulu haradan alırız, evdən mi götürürüz? Pulu tapmayalar, eyni yoxdur. Oğruq evdən başqa heç yerdə eləməmişəm, İranda eləmişəm. İran dövlətində olmuşam, oğruq eləmişəm. Orada müalicə üçün getmişsiniz? İşləyirdik. Yox, müalicə üçün yox. Ora başqa bir niyyətlə gelmişdim, 4 ay İranda qalmışam. Başqa orada belə... oğruq eləmişəm. O burada... ölkədə, o, Azərbaycan Respublikasında burada oğruq. Qanunsuz yollara yaratmamışsınız. Yox, oğruq eləməmişim, şükür Allah. Bilqar, bəs sizin... Gəniz eləməmişəm, evimdən uğramışam da, yəni belə oğruq eləməmişəm. Sizin rehabilitasiya mərkəzində elə hallar olub ki, insanlar, pasiyentlər sağalsın, amma yerə də qayıtsın narkotikə. İnşallah, birazdan müsahibə alacağımız insan 16 ayında istifadəyə girmişdir. Mən bayaq dedim axı, heç kim sinəsində döyməməlidir və döyə də bilməz. Düz, bizim bir dənə uşaqlarımız var, deyir, mən nə qədər ki bu yolda davam edəcəm, onda hər şey salamat olacaq, onda iş nədən qorxmayacaq. Əlbəttə ki, rehabilitasiya səni yüzəyə söz verə bilməzsən, sağalacaqsan, heç bir rehabilitasiyada bu sözü verməməlidir. Mən rehabilitasiyada yığdığım təcrübəni çöldə inkişaf elətdirsəm, məndə salamatçılıq olacaq. Yəni, mən istifadəyə qayıtmayacaq. Ümumiyyətlə, sağalma faizi nə qədər olur sizdə? Nə qədər uşaq pasiyentlə qədər faiz dərəcəsi ilə belə yalan deyərəm, bu fərdlərdən, insanlardan da fərqli-fərqli asılıdır. Məsəl üçün, bugünkü gün 30 dənə pasiyentimiz varsa, olan 25-i, 20-si sağalır. Biri görərsiniz ki, 30 dənə başqa pasiyentlər gəlib, onlar çıxıblar, onlardan 10-15-i sağalır. Bir də biz sırıb deyirik, bəzi insanlar var ki, sırıb keçir. Qırılma anı. Qırılma nöqtəsi deyirik biz ona, sırıb deyirik. Ki, yəni yenidən istifadəyə qayıdır. İnsan var ki, sırıb onun həyatında rol oynayıb. Məsəl üçün, o sırıba gedməsəydi, bəlkə də dəyişməzdir. Amma sırıba gedib, bu üçü gündə proqramdan bərk yapışır. Amma sırıbdan qabaq, proqramdan yapışmırdı, proqrama inanmırdı, istifadəyə gedir. O qırılma anında nələr olur ki? Çox şey ola bilər. Məsəl üçün, biz sərhədlər deyirik də, rehabilitasiyadan sonra müəyyən sərhədlər var ki, mütləq şəkildə o sərhədləri qorumalısın. Proqramdan əlavə. Aha. Bu tövsiyələrdir. Məsəl üçün, istifadə elədiyin insanlardan uzaq olmalısın. İstifadə elədiyin yerlərdən uzaq olmalısın. Mühitdən uzaqlaşmalısın. İçki məclisindən uzaq olmalısın. Başa düşdünüz nə demək istəyirəm? Ki, mənim təcrübəmdə var, mən 8 il yoxsa 7 ayımda idi, söldə istifadə elədiyim insanı 30 saniyə görüşdüm, getdim oturdum dəliyə, qarnım ağrıdı. Özüm başladım pis yerim. İndi pristav eləyim ki, ged onun yanında otur, bir istəkan onunla çayır. Görür, deyir yaxı, xəstəlik, ciddi, təhlükəli xəstəlik. Səndə nələr baş verir? Həmişə deyirəm, bir insan istifadə eləmək istəmirsə, bu da kifayət eləmir. İstək var, istək olmalı. Bu bizə vəz eləmir. Mən istifadə eləmək istəmirəm, bunu öz bildiyim kimi yaşayıram. Məni istifadə gözləyir, başqa söhbət yoxdur. Bu 99% belədir. Amma şükür Allaha, məsəl üçün, belə cavab verim sizə. Biz bu işə yeni başlayanda bizim rehabilitasiyadan çıxan insanlardan 5-i, 10 dənə sahib qalırdısa, bugünkü gündə biz də təcrübələnmişik. Bizim də təcrübəmiz artı baxır. Bugünkü gündə çıxanların demək olar ki, əksəriyyəti ayıq qalır. Aha, onda ayıq qalanların faizi çoxalıb. Bir dənə məsəl gətirəm. Hal-hazırda rehabilitasiya mərkəzində demək olar kim çıxırsa volontyor suya gəlir. Bu söylə adaptasiya müddətidir. Rehabilitasiya 6 ay və yaxud 6 aydan biraz çox ola bilər. Bu volontyor suya müddəti var ki, 3 gün evdə olur, 3 gün rehabilitasiya mərkəzində olur. Demək olar, hamısı rehabilitasiyaya qayıdır. Amma əvvəl volontyor suya gəlib gedən yox. Demək, biz bunları daha nəsə, artıq nəsə ötürə bilmişik ki, bu insanlar bizə artıq inanırlar. Rehabilitasiya artıq mənim sponsorumun bir sözü var. Deyir, eyni sözü 15 il təcrübəsi olan mütəxəssis deyilsin. 1 illik təcrübəsi olan mütəxəssis deyilsin. 15 illik təcrübəsi olan mütəxəssis daha çox ötürmə qabiliyyəti var. Bu enerjidən var. Onun enerjisi, onu ötürməyə daha çox.
Necə ki, deyirləri, biri var Peyğəmbərin qıldığı namaz onun duası, biri var İlqarın qıldığı namaz onun duası. Başa düşdünüz nə deyirsiniz? Burada bir enerji söhbətləri də var. Özünüz namaz qılansınız? Bəli. Bildiyimiz kimi 2 ilə yaxındır ki, Azərbaycanda narkomaniya, narkotik ticarətinə qarşı dövlət səviyyəsində mübarizə gedir. Amma hələ ki, bunun effektiv nəticəsini görə bilmirik. Əksinə, problem daha da dərinləşir. Qarşısını necə ala bilərik? Siz bir proqram rəhbəri kimi, təlimci kimi necə görürsünüz? Mütəxəssis kimi sual verir. Düz. Mən birincisi sizin kimi düşünmürəm. Niyə? Siz qeyd edirsiniz ki, daha dərinləşir. Mən belə bir çıxmazım, televiziyada baxır. Hər yeri izləyirlər. Birinci növbədə əvvəllər bu 2 ildə bu narkobaron olsun, narkotik ticarəti ilə məşğul olan insanlar olsun, bunların tutulduğu qədər heç bir dövrü görməmiş. Həddindən çox dövlətimiz bugünkü gündə bu məsələlərin üstünə düşüb və insanları cinayət məsuliyyətinə cəlb edirlər. Amma əvvəl az idi, yəni bu qədərini görmüş. Bu bir, daha dərinləşmiş. İkinci məsələ, niyə görə dərinləşmiş? Bugünkü gündə Azərbaycanda kifayət qədər reabilitasiya mərkəzləri var və onların da nəticələri var. Amma sual budur ki, bunu necə yoxa çıxartmaq olar, məncə mümkün deyil. Mümkün deyil. Mümkün deyil. Bunu necə azaltmaq olar, bunu haqda nəsə düşünmək lazım. Necə olar? Necə azaltmaq olar? Birinci sonra növbədə... Sonra deyin ki, niyə mümkün deyil? Birinci növbədə necə azaltmaq olar, bu uşaqlığa qayıt. Hər bir valideyn psixoloqlarla erkən yaşda işləməlidir. Deyir ya ki, bizim uşaqlıq dramalarımız hardasa səbəb oldu, hardasa deyirəm. Səbəb oldu bizim bu alüdəsi olmağımız. Azərbaycan cəmiyyətində bugünkü gündə bu ailə daxili psixoloq yoxdur. 1 yaşdan 6 yaşa kimi, 6 yaşdan 10 yaşa kimi uşaqlar necə, hansı şəraitdə, hansı sözlərlə, hansı sərhədlərlə, hansı azadlıqla böyülməlidir. Bu cür məlumat yoxdur. Düz. Mən həmişə demişim. Dibə düşən narkomanlar bundan sonra Azərbaycanda sağalacaq. Problem yoxdur. Çünki bundan qabaq Azərbaycanda problem yoxdur. Aha. Amma yeni nəsil. Yəni bizim İlqar ağlında olan o yeni nəsil böyüyəcək maddə ilə tanış olacaq. Biz bugünkü gündə narkotik maddələrdən danışmırıq. Biz bugünkü gündə asılılıqdan danışmırıq. Yəni ona yönəlməli ki, yeni nəslin bura gəlməyin qarşısına alaq. Bəli, çünki yeni nəsildə olan, bu böyüyən insan da düşünəcək ki, mən narkoman olmaram. Mən alkoqolik olmaram, mən qumarbaz olmaram. Biz ümumiyyətlə narkomaniyadan yox, biz asılılıqdan danışmırıq. Siz bu prosesi necə görürsünüz? Yəni ailələr özləri psixoloqlarla məşğul olmalıdır. Mütləq, dövlət proqramı olmalıdır. Məsəl üçün məktəbdə neçə dənə psixoloq işləyir? Mən bildiyimə görə azdır. Bir dənə, iki dənə. Azdır. 500-dən şagirdə bunlar nə öyrədə bilərlər? Hansıyla işləyə bilərlər? Hətta mən bildiyim qədər heç işləmirlər. Gedir maaşını alır, qayıdır. İşləmirlər, düz. Və yaxud da ki, evdə hansısa bir ciddi problem var. Bu Azərbaycan milli mentalitetimiz imkan vermir, axı gedib psixoloqa ciddi problemi haqqında danışır. Yəni açıq arada bilmirik çox şey. Bəli. Yəni biz bu məsələləri çox inkişafdan ala qalmış. Və həmin travmalardan böyüyən insanın, böyüyən uşağın istifadə meyil eləməsi, belə deyim də, siz istifadən təhsil narkotik maddələrdə görün, spirtli içkilərdə də görün, oyunlarda da görün, narkotiklərdə də görün, belə görün. Başa düşdünüz nə demək istəyir? Bəs bildiriniz ki, qarşılamaq mümkün deyil tam. Nəyə görə mümkün deyil? Mümkün deyil, çünki Allah Taala bu dünyanı iki şəkildə yaradır. Pis də olacaq, yaxşı da olacaq. Düz. Lap deyək ki, narkotik maddələr bugünkü gündə bir dənə knopkamız olsun, basaq yoxa çıxardıq. Elə bildik ki, bu xəstəlik yoxa çıxacaq. Yox. Savasın yoxa çıxacaq, gedəcək özü üçün hansısa bir meyvələr sürdüb, özü üçün spirt düzəldib içəcək. Bugünkü gündə dağ rayonlarında həddindən çox alkoqolizmdən əziyyət çəkən insanlar var ki, hələ bu nə kimi özlərini yibsən insan kimi tanıyır. Dağ rayonlarında. Doludur. Olmayacaq, narkotik geyib spirt düzəldib içəcək. Bu fakt deyil, reallıqlardır. Yəni bizim problemimiz təkcə narkomaniya deyil, asılıqdır. Aha. Bəs bildiyimizə görə Azərbaycana gələn narkotiklərin 95% İrandan gəlir. Bu barədə nə deyirsiniz?
düşüncəniz nədir? Bax, burada hardasa müəyyən qədər qabağını almalılar. Mən İranda olmuşam. Aha. Elə planlar cızırlar ki, İranlılar. Yəni, dövlət bu iki gündə sərhədləri seçib düz. Sərhədlərə hətta kameralar. Hətta neçə dəfə dəniz qaçaqmalçılığı yolu ilə gətirilmiş. Suyun altı ilə narkotik gətirirlər. Suyun altı ilə. Suyun altı ilə narkotik gətirirlər. Başa düşürsün, nəmiz. Eşdiləmi deyirəm. Hansısa bir makinə ilə sərhədin bu tərəfinə, o tərəfinə atırlar. Yəni, dövlət bəli, bu məsələlərdə işləyir. Amma bunlar da insanlar. Onlar da işləyirlər. Bəli, bunlar da. Məsəl üçün, dövlət bir aparat düzəldib ki, vergidən yayılmaq üçün bu aparatı qoydular. Bunu kim düzəldi? İnsan düzəldi. Bunun aynısını da insan düzəldə bilərdi. Bəli. Yəni, tam şəkildə meynamdan da, yəni, narkotik maddələrin, bu ticarətin kökünü kəsilədilər. Bunu hansı dövlətlərdə, məsəl üçün, belə çıxmasın, zavodları var mı işləyəmək? Əfqanistanda plantasiyalar var. Pakistanda plantasiyalar var. Ki, həmin plantasiyalardan gəlir İrana, İranda istehsal olunur. Zavodlardan. Bənə. Oradan bəlkə əldə olmaqlar, amma yenə deyim, çətin məsələ. Hətta İranda işləyəmək görə normal insanların evində kisə-kisə, bizdə məsəl üçün xiyar pomidor olursa, onlarda narkotik olan evlər var. Başarısız nədmiyiz? Hətta o ölkədə bir miqdardan artıq tutsalar səhə asacaqlar, belə bir qadağalar var, hə? Amma dövlət deyilir. İran MK-ni kimi güclü MK-ni yox. Sərhədi keçirsin, salam verdiyin üç adamdan biri milli təhlükəsizliyin işçilər, orqanlar. Xəfiyyələrin. Ay, so. Mümkün deyil, sən orada tonla narkotik saxlayır. Dövlət özü deyilir. Onların bir siyasəti. Mən belə fikirləşirəm. Onda belə başa anlamaq olar ki, İran özü qəssənir, yəni o dövlət özü qəssənir. İran nəyin ki, deyirəm Azərbaycanın? Qəssənir. İran çox ölkədir. Ümumiyyətlə, heroinin dünyada 2-3 dənə narko ticarət yolu var. Heroinin yolu İrandan keçir. İstəyir Pakistanda, istəyir Əfqanistanda, istəyir nəyəm yaxın bu şərq ölkələrində, harada istehsal olunursa, harada əkilirsə heroin. Bunun istehsalı İranda olur. 100-100-dür. Başa düşdünüz nə demək istəyir? Bu tranzit ölkə kimi əsas məsələlər, əsas ölkələrdən biri də İrandır. Ki, Azərbaycan bu günkü gündə istəmir tranzit ölkə kimi Azərbaycan ərazisindən narkotik maddəsi keçsin, amma nə qədər? Mən onlardan belə bicliklər işləmişəm. Məsəl üçün, bir maşın gedir. 5 kilo tutuzdurdular. Dövlət işlərinin başı qarışdırır. 500 kilo dalıcı getdi. Qarbay, bildiyimizə görə son 2 ildə Azərbaycanda 140-a 150-ə yaxın reabilitasiya mərkəzləri fəaliyyət göstərir. Sizin fikrinizcə bu reabilitasiya mərkəzlərinə dövlət dəstəyi və nəzarəti olmalıdırmı? Mən fikirləşirəm ki, hər ikisi də olsa daha gözəl olar. Amma birinci növbədə dövlət dəstəyi necə ola bilər? Məsəl üçün, dövlət bizi təmin eləsin narkoloqlar. Düz, misiniz edirsin ki, hələ yoxumuzdur. Başa çıxdınız nə demək istəyir? Bu bir məsələ. İndi başqa nə cür dəstək edirsiniz, bilmirəm. Amma reabilitasiya mərkəzləri 140-a çatıb, dövlət nəzarəti yoxdur, nələr baş verir? Nələr bəzi bu hallarda, deyilər, reabilitasiya bu şeydir. Reabilitasiyada filan şeylər olur. Hansısa nadürüst işləyən reabilitasiya mərkəzi bizim ümumi dürüst işləyənlərin adına da qələdir. Başa düşdünüz nə demək istəyir? Təzəcə bir reabilitasiya davalı. Təzəcə bir reabilitasiyada həm proqram rəhbəri getdi istifadəyə. Təzəcə həm nələr işdi, nə ölüm oldu, yəqin keçdiniz də. Reabilitasiyada insan oldu. Başa düşdünüz nə demək istəyir? Həmin halların bizim adımıza da xəbər. Reabilitasiya. Kim nə bilir ki, reabilitasiya hamısı ayrı-ayrıdır, hərəsində bir cür insanla işləyir. Ki 140-a yaxın bu günkü gün Azərbaycanda reabilitasiya varsa, əslə qalsa bu ciddi araşdırılmalı. Necə olur? Sən 5 gündür, 3 gündür reabilitasiyadan çıxmışsan, sənin öz sağalmağın lazımdır. Papanı, mamanı pişirmisən, biraz pulu buraxıb hansı bir billahını götürüb reabilitasiya işlədirsən. Amma nəzərində olsun ki, bura gələn insanın valideynin gözü yaşlıdır. Bilirsiniz ki, onsuz da bunlar həyatda zərbə almış insanlardır, maddi və mənə. Düz. Ona görə əlbəttə ki, elə bizim də istəyimiz budur ki, dövlət, reabilitasiya mərkəzlərində həddindən çox nəzarət gücləndirsin. Bir də ki, əsas məsələ, dəstək olsun bizə, lisenziya versin, narkoloq versin ki, biz də bilək ki, ölkədə 10 dənə, 15 dənə, 20 dənə, 25 dənə reabilitasiya mərkəzi normal işləyən reabilitasiya mərkəzi. Dəli. Son
Son bir sual. Sizcə narkotikdən xilas olmaq və din faktorunun rolu var? İnan olmasa çətin məsələdir. Din, bu həmişə mənə sual verirlər. Mən özüm bayaq da qeyd elədim, namaz qılıram. Ki, belə deyək. Din bizi narkotik maddələrdən uzaqlaşdıra bilib. Yalan danışan, alladan, fırradan, oğurlayan, anasını gözü yaşlı bıraxan, digər pis əməllərlə məşğul olan insana desəm ki, qardaş, bura Allahın evidir, bura məsciddir, gəl sağal gələr. Bu deyəcək ki, qoqoş, dünyanın bütün günahları mənim üstümdədir. Düz. Ona görə reabilitasiyada dinindən, irqindən, rəngindən asılı olmayaraq biz insanları buza qaçırır. Keçmişdə nə iş, nə məşğul olduğu bizi üçün maraqlıdır. Hətta bir söz mən nə deyirəm? Deyirəm, o bariqalar da gəlib sağalsın. Onlar da bir insandır, onların da anası var, onların da ruhu var. Bir dənə bariqanın sağalmağı cəmiyyət üçün bir söz nə qədər faydalı bir şeydir. Yəni, bariqaları tutmaq məsələləri əll eləmir. İnsan var ki, girir bariqa kimi, çıxır yenə bariqa, girir bariqa kimi, yenə çıxır bariqa. Başa düşdünüz nə demək istəyir? İnsan gəlir reabilitasiya mərkəzində sağalandan sonra. Sonra sördə bariqalıq deyilmir. Bariqalıq eləmirsə, cəmiyyətə, dövlətə, millətə hamıya xeyri bir işdir. Başa düşdünüz nə demək istəyir? Din, yəni, sualınıza cavab verim. Din rol oynamır, inam böyük rol oynayır ki, mən öz adımdan deyə bilərəm ki, mənim dinim, mənim Allaha inanım, mənim ahirətə inanım, mənim sağalmağımda çox güclü olur. Amma mən uşaqlara desəm ki, hamımız dindar olun, o olmaz. Amma inam olmalıdır. 100%. 100%. İnsan var ki, ateistdir. Məsələn, mənim pasiyentim. Mən jolunda Allaha inamı yaratmışım, azmaz. Yəni, onun praqavarı edəyəli, ondan danışıqlarına. O, haradasa, uşa bir deyək, deyis fason. Deyisin Allahı var, ateistin Allahı yox. Başa düşdünüz nə demək istəyir? Hətta təcrübədə var ki, insan gəlir proqrama ateist kimi bir müddətdən sonra hansı dini belə qəbul edir. Dinin ümumiyyətlə, həm bu məsələ var, həm də ki, yəni, belə deyək də, bizə proqram demir ki, sən xristiyan olmalısan, demir ki, sən yahudi olmalısan, o inanca inanmalısan, demir sən. Proqram arzı ilahi qüvvədən danışır. İlahi qüvvə məcum Allah. Vasitəsiz, siz. Başa çıxdınız nə demək istəyir? Belə. Çox sağ olun, təşəkkür edirik. Sizə fəaliyyətinizdə uğur arzulayırıq. Siz sağ olun. Sağ olun.